Sumqayıt şəhər 29 nömrəli tam orta məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimi Quliyeva Xəyalı. Bir-biri ilə həm mənaca, həm də qrammatik cəhətdən bağlı olan və müəyyən bir sintaktik suala cavab verən sözlərə cümlə üzvləri deyilir. Cümlədəki sözlərin heç də hamısı cümlə üzvü ola bilmir. Hər hansı bir söz cümlə üzvü olmaq üçün birinci növbədə leksik məna daşımalı və başqa bir sözlə sintaktik əlaqədə olmalıdır. Cümlənin 5 üzvü var. Cümlənin təşkilindəki vəzifəsinə görə cümlə üzvləri 2 növə bölünür. Baş üzvlər, mübtədə xəbər, ikinci dərəcəli üzvlər, tamamlıq, təyin, zərflik. Mübtədə cümlədə haqqında danışılan şəxsi, əşyanı bildirən baş üzvdür. Kim, nə, bəzən də hara suallarından birinə cavab verir. Adlı qaldı olan söz və söz birləşmələri ilə ifadə olunur. Mübtədə ən müstəqil cümlə üzvüdür. Qrammatik cəhətdən heç bir cümlə üzvündən asılı deyil. Hətta xəbər ondan asılıdır. Mübtədanın əsas ifadə vasitələri isim və əvəzliklər, ikinci və üçüncü növ təyini söz birləşmələri, məsdər və məsdər tərkibləridir. Azərbaycan müstəqil respublikadır. Mən vətənimi çox sevirəm. Ədəbiyyat dərsliyi təzə alınmışdır. Sözün gücü misilsizdir. Yaşamaq yanmaqdır, yanasan gərək. Yükü tez daşımaq lazımdır. Mübtədə quruluşuna görə sadə və mürəkkəb olur. Söz birləşmələri ilə ifadə olunan mübtədalar mürəkkəb, nitq hissələri ilə ifadə olunan mübtədalar isə sadədir. Xəbər. Xəbər mübtədaya aid hərəkət və ya hökm bildirən baş üzvüdür. Nə idir, kimdir, nədir, necədir, haradadır və s. suallarından birinə cavab verir. Xəbər mübtədadan asılı olub onunla uzlaşır. Tamamlıq, zərflik və bəzən də təyini özündən asılı edir. Tamamlıqla daha çox idarə əlaqəsində, zərfliklə idarə və yanaşma əlaqəsində, təyinlə yanaşma əlaqəsində olur. Xəbərlər ifadə vasitələrinə görə iki cür olur. Feili xəbərlər, ismi xəbərlər. Feili xəbərlər feillərlə və frazioloji birləşmələrlə ifadə olunur. Ana bütün gecəni yatmadı, oğlunu yada saldı. Körpə dil açır. İsmi xəbərlər adlarla, isim, sifət, say, əvəzlik və s. ilə ifadə olunur. Kimdir, nədir, hansıdır, necədir və s. suallarından birinə cavab verir. Uşaq bağçadadır, isimlə. Hava sərindir, sifətlə. Qiymətlərimin hamısı 5-dir, sayla. Gələn mənəm, əvəzliklə. İsmi xəbərlərin sonuna həmişə xəbərlik şəkilçiləri artırılır. Bəs, var, yox, mümkün, lazım, gərək sözləri də ismi xəbər kimi işlənir və heç bir suala cavab vermir. Mənim sizdən bir xahişim var. Otaqda heç kim yoxdur. Bizə mənəviyyat lazımdır. İdi, imiş hissəcikləri aid olduğu söz və söz birləşmələri ilə birgə ismi xəbər olur və onun quruluşuna təsir etmir. Olmaq, etmək, istəmək, başlamaq köməkçi feilləri qoşulduqları söz və birləşmələrlə birgə bütövlükdə cümlə üzvü olur. Feili və ismi xəbərlər mübtədə ilə şəxsə görə həmişə uzlaşır. Yəni, mübtədə hansı şəxsdədirsə, xəbər həmin şəxsin şəkilçisini qəbul edir. Xəbər mübtədə ilə kəmiyyətə görə də uzlaşır. Lakin, kəmiyyətə görə uzlaşma birinci və ikinci şəxslərdə həmişə gözlənildiyi halda, üçüncü şəxsin cəmində bəzən pozulur. Üçüncü şəxsin cəmində xəbərin mübtədə ilə kəmiyyətə görə uzlaşması bu qayda üzrədir. Mübtədə insan anlayışı bildirdikdə xəbər cəmdə olur. Mübtədə heyvan, quş anlayışı bildirdikdə xəbər cəmdə, həm də təkdə ola bilir. Mübtədə bu anlayışları bildirmədikdə xəbər onunla adətən uzlaşmır.
Bugünkü dərsimiz bu qədər. Sağ olun.